Selamlar herkese. Sesimde bir problem var. Sesim size gelir mi? Deməli, Fatih Hazırlıq Mərkəzinin YouTube dərsinə xoş gəlmisiniz. Deməli, bu günlərim şəkil ardıcılığı, şəkil analogiyası, şəkil və yaxud da ki, şəkil fiqurları arasındakı əlaqə, şəkil münasibətləri. Yəni, belə deyim də, çünki hər kitabdan kitaba biraz fərqli olur. Ona görə hər 4 dənə adını da sizə sadaladım. Yəni, misal üçün, kimsə sizə deyəndə ki, siz şəkil ardıcılığı keçmişsiniz mi? Dünən keçmişəm. Deməli, şəkil münasibətləri. Aha, la fəala. Deməli, şəkil münasibətləri nədən bəhs eləyir? Şəkillər arasında qanuna uyğunluğu tapıb, onları art-arda sıralamaq və cavabı tapmaqdır. Elə ola bilir ki, deməli, ikisini misal üçün, iki şəkil verir, iki şəkil arasında olan oxşarlığı çıxardır və yaxud da ki, iki şəkil və yaxud da ki, misal üçün, o sizə demişdi mi, qara üstəgəl qara ağ verir, indi belə düstur qurmaqla, indi birazdan qabağımıza çıxacaq o və yaxud da ki, 90 dərəcə sola çöndər, sağa çöndər və yaxud güzgü əks et, indi birazdan qabağımıza misallardan çıxacaq, yaxşı görürüm. Deməli, 5-ci çalışma 5-ə kimi var mı? Yoxdur. 5-ci çalışmada. 5-ci çalışma qəbula düşmüş suallardan biridir. Qəbula düşmüş suallardan biridir. Burada üst-üstə qoyub, nəyi götürüb? Hə, üst-üstə qoyub, ən çox hansı tərəfdən istifadə olunubsa cavabı götürür. Yəni, 2 dəfə istifadə olunan tərəf götürülür. Deməli, baxaq, bu üç şəklin ortaq cəhətlərinə baxaq. Birinci gəlin sol tərəfinə baxaq. 1, 2, 3 dəfə istifadə olunub götürməyəcək. Yəni, hansı 2 dəfə istifadə olunursa, o götürülür. Yaxşı mı? Misal üçün, yuxarı 1, 2 dəfə istifadə olunduğu üçün görsüz götürülüb. Sonra, indi sağ tərəfə baxaq. 1, 2, burada da yoxdur, ona görə götürüb. Yəni, hansına 2 dənədirsə, o götürülür. Sonra, indi orta xəttə baxaq. 1, 2, 2 dənə istifadə olunduğu üçün orta xətt var. Sonra indi aşağıya baxaq, sağ tərəfə. Bax, bura deyirəm. Burdan da 2 dənə olduğu üçün o da götürülüb. Aşağıdan da 2 dənə olduğu üçün ondan da götürülüb. Yəni, sadəcə və sadəcə 2 dənə istifadə olunanlar götürülür. İndi isə gəlin cavaba baxaq. Yuxarıdan neçə dəfə istifadə olunub? 3 dənə yuxarı götürülməyəcək. Deməli, mənim cavabım da yuxarı olmayacaq. D variantı getdi. İndi sol tərəfə baxaq. Sol tərəfdə 1, 2 dənə istifadə olunub. Düzmü? Deməli, mənim sol tərəf, yəni sol tərəfdə xəttim olmalıdır. Ya B, ya S, ya da Y variantında var. Sağ tərəfini 1, bax, buranı deyirəm. 1, 2, sağ tərəfdə 2 dənə, yəni xətt olduğu üçün, 2 dəfə istifadə olunduğu üçün sağ tərəfdə olmalıdır. Sonra indi aşağısı, lap aşağısına baxın, oturacaq hissəsi. Görsün neçə dənədir? 3 dənədir. 3 dənə istifadə olunduğu üçün aşağı isə olmamalı. Yəni, S variantı getdi. Ya B variantıdır, ya da Y variantı. B variantı və Y variantı arasındakı fərq sol tərəfin olmasıdır. Baxaq görək, sol tərəf mənə nədir? Lazımdır sizcə, yoxsa yox? Sol tərəf mənə lazım deyil. Çünki neçə dəfə istifadə olunub? Bir dəfə istifadə olunub. Baxın, burada yoxdur. Burada da yoxdur, burada da. Burada isə bir dənə var. Yəni, mən axı dedim, 2 dəfə istifadə olunanlar götürülmədi. Ona görə mənə lazım deyil B variantı, qalır Y variantı. Sonra ikinci çalışma. İkinci çalışma. İkinci çalışmada, baxaq görə bu nədir? Aha, ikinci çalışmada, mənim ümumiyyətlə vərəqim haradadır? Dən gözləyim.
əgər bir görüntüdə ya səs həmişə deyim və yaxud əgər çox yaxından deyilsə göründü, mən uyu biraz çox yaxın oldu. Yəni deyə bilərsiniz. İkinci çalışma. İkinci çalışmada baxaq görək bunu, bu fiquru sağa çöndərib. Bax bunu sağa çöndərib. Sonra isə bax bu deyək birinci fiqurdur. Bu neçənci fiqurdur? İkinci fiqurdur, düzdürmü? Sonra isə bunu elə bir tərsinə çöndərib. Baxın necə. Bax bunu bir dənə gəlin sağa çöndərə. Sağa çöndərəndə belə bir şey alınacaq. Bir dəqiqə. Sağa çöndərib. Baxın belə bir şey. Sonra qara nöqtəsi var. Sonra burası belədir. Burası belədir. Belədir, belə. Düzdür. Sağa çöndərilmiş vəziyyəti belədir. Yəni, əlinizi sağa istiqamətə fırladım, fiquru fırlatdıq mı? Sonra bunu yenə, bax, bundan bunu necə almaq olar? Görürük ki, birinci fiqur nədir? Baxın, birinci fiqur nədir? Yerində dəyişməz olaraq qalıb. Yəni, heç nə etməyib birinci fiqura. Amma ikinci fiquru nə eləyib? Tərsinə çöndərib. Buna baxın, elə bir, oh, bu tərəfə baxır. Belə deyim də, güzgü əksinə. Sağdan güzgü əksi verib, bunu alıb. Yaxşı mı? İndi isə gəlin bunu tapaq. Bunu tapanda, sağa çöndərəndə, baxaq görək nə alınacaq. Bu biraz pis çəkdim, mən bunu yumru çəkməzdim. Aha. Deməli, ya bismillah, bunu belədir, düzdür mü? Bu nə, necə fiqurdur bu belə? Belə... Biraz elə birləşib ki, onlar bir-birlərinə. Bu belədir. Sonra bunun burasında belə bir xətt var. Sonra bunu da belə çöndərəndə. Bax, belə parçaladım da, düzdür. Bunun da burasında sağa bir nöqtə var. Baxın, bunu mən sağa çöndərdim. İndi isə bayaq ikinci etapımı etməliyəm. Birinci yuxarısı nə olur? Dəyişmir. Yuxarısını dəyişmirəm. Yuxarısı belə olaraq qalacaq. Belə variantlara görə A gedir, B gedir, C gedir, Y gedir, yəni qalır D. Amma gəl, niyə görə D? Bunu axı bayaq dedim ki, yəni sağdan güzgü verməklə və yaxud da ki, tərsinə fırlatmaqla aşağısında D variantı kimi almaq olar. Sonra 2-dən sonra 4. Yəni elə bir dənə olsa D variantı çıxırdı. 4-də görək nədir burada? 4-də, bax bu qırıq-qırıq xət o deməkdir ki, kəsib. Baxın, 40-40 ümumiyyətlə, harada 40-40 xət görsəz, yəni onu bilin ki, kəsmək deməkdir. Yəni, kəsib. Ortadan kəsdim, düzdür mü? Sonra bunu üzərinə qatladım. Bax, bunu üzərinə qatladım. Bunu üzərinə qatlayanda, baxın, belə bir şey alındı mı? Düzdür mü? Qatladım. Üzə artıq bura mənə lazım deyil. Bax, belə bir fiqur alındı. Sonra bu fiquru neyiniyib? Sola 90 dərəcə çöndərib. Sola. Deməli, üzərinə qatladım, sonra sola çöndər 90 dərəcə. Yaxşı mı? İndi gəlin bunu edəm. Bunu üzərinə qatlayıram. Qatlayaq. Sonra sola 90 dərəcə çöndərəcəm. Bunu üzərinə qatlayanda deyəsən, baxın. Aha. Qatladım mı? Düzdür mü? Artıq bura mənə lazım deyil. Və nə edəcəm bunu? Sola 90 dərəcə çöndərəcək. Bax, bunu sola. Sola çöndərəndə bu fiquru mən bilirəm ki, yəni baxın, bu hissə yuxarıda qalmalıdır. Qaldı mı? Sonra isə bax, bu sol tərəfində belə nazik, belə üçbucaq şəklində nə var? Qaralanmış bir hissə var. Qaraladıq. Sonra burada da belə bir üçbucaq şəkli var. Bunu da edəndən sonra baxıb görürəm ki, hansı variantdır? A variantıdır. Onsuz A ilə Y arasında qalardın. Sadəcə olaraq bunu sol tərəfə çöndərəndə, yəni görəcəkdin ki, nədir? Budur. Sonra, 4-dən sonra 6 var. 5-i də isə izah etmişdim. 6. 6 görək nədir belə? 6. 6 sadəcə olaraq, bu deyəsən, bizim TGDK F tapşırığımızın içərisində var idi. 6 sadəcə olaraq, yəni hər tərəfdən açır. Baxın, buranı bu üç bucağı açdı belə şəkildə. Belə oldu. Bu qara üç bucağı açdı bu şəkildə oldu. Buradakı qara üç bucağı açdı bu şəkildə oldu. Elə bir məktubu açırdı uşaqlar.
Buradakı ağı da açır. Bu şəkildə olur. Yəni içərisində ağappaq qalır. Düzümü görürsüz? Elə bir məktubu, məktub bağlamışdır. Məktubun hər tərəfini açdı. İndi isə burada. Burada sol tərəfdən qaran açacaq. Düzü. Sağ tərəfdən də qaran açacaq. Sonra yuxarıdan üç bucaq şəklində açacaq ağı. Aşağıdan da üç bucaq şəklində ağı açacaq. Buna isə varianta baxın, D variantı. Görürsünüz, baxın, sol tərəfdən qaranı açdı, sağ tərəfdən qaranı açdı və yuxarıdan ağ üç bucağı və aşağıdan ağ üç bucağı açaraq altıda D variantı oldu. Sonra 7. Deyəsən, yazmadığımız çalışmalar çoxdur. 7. Burada addım məsələsi. Əgər müəyyən bir fiqurdan fiqura keçiddə nəsə görürsə, deməli addım məsələsi var. Aa, mən deyəsən qruplara məlumat verməmişəm canlı barəsində. Mən sizə məlumat verim. Bir də mən qruplara məlumat verim ki, Rəşad ağlıma saldı. Yaxşı ki. Çox sağ ol. Məlumat verək ki, birdən elə bilərlər ki, biraz gec başlayacaq. Gün orta. Aha, qarşı. Bir də axşam qrupunun məntiqinə də atım. Bu qədər. Atdım. Aha, deməli, indi başlaya bilərik. Artıq mən də rəyləri telefonda açım ki, ekranımın çox yer tutmasın rəyləri. Aha, bəli gəlir. Aha, əla. Deməli, 7-ci tapşırıq deyirdik. 7-ci tapşırıqda, yəni dedim ki, burada addımlar var. X-a baxın, uşaqlar, X-a. Yəni, bir də uşaqlar, xahiş edirəm, sizdən, yəni, belə deyim ki, burada hər bir fiqura ayrı-ayrı baxın. Yəni, ailəmi dəydirməyin də binə. Ay deməyin ki, burada x bir addım getdi, qara kvadrata bir addım getdi, bu da bir addım getdi. Sadəcə o sıra-sıra bax, sıra-sıra. Bax, x necə gedir? Bir addım sağa gedir. Əla. Ümumiyyətlə, bütün fiqurlara baxsaq, gəlin, bütün, ümumiyyətlə, bütün fiqurlara baxsaq, qara kvadrat bir addım sağa gedir. Bu qara hissə bir addım aşağı düşür. Yəni, bunlar neynirlər? Bunlar bir addım dövrəlirlər. Yəni, bir addım, bir addım, bir addım sağa çevrilirlər. Yaxşı mı? Sadəcə olaraq, buradakı, elə bir addım sağa gedir. Hə, hamısı bir addım sağa-sağa gedir. Baxın, x bir addım gedir. Bax, yumru bir addım sağa gedir. Məsəl üçün, qara yumru buradaydı, amma o bir dənə sola gedir. Bu bir addım sağa gedir. Bu isə bir addım sola gedir. Yəni, bununla bu bir addım sola gedib. İndi bir ad baxaq görə nə ala bilərik cavabda. Yumru indi neynə məli? Bax, onu mən bilirəm ki, birinci və ikinci sıradakilər neynir? Bir addım belə sağa-sağa gedərək dövr edib. Bax, bu hissəndirəm. Yəni, buranı konkret bilirik biz. Yumru indi bir addım sağa gedərək ikinci damada olmalıdır. Hamısında da elədir. Qara kvadrat, bura keçədək qara kvadrat ən axırıncı olmalıdır. Elə hamısında elədir. İndi üç bucağa baxaq. Üç bucaq da bir addım sağa getməlidir. Üçüncü damada olmalıdır. A-da doğru, B-də doğru, C-də doğru, D-də doğru, amma Y variantında səhvdir. Düzümüm. Sonra indi aşağıya baxaq. Aşağıya. Aşağıda qara yumru, bax, burada necə gedirdi? Bax, aşağıdakı figur. Buna baxın, bir dəyə zəhmət olmasa. Bax, buna baxın. Bu aşağıdakı figur necə gedirdi? Sola. Düzümü? Bak, görürsünüz, sola gedirdi. Yəni, bu dördüncüdəydi, bir addım sola gedib, üçüncüdə olub. Onda məndə qara yumru üçüncüdədirsə, bir addım sola gedəndə ikinci damada olmalıdır. A, B, S, D. Bunu tapdıq. İni beş bucaq. E, daha doğrusu, belə bir figur var. Dörd tərəfli, belə qəribə bir figur. O figur neyinir? Bir addım aşağı düşəcək. Yəni, baxın, bu hissə sağa doğru hərəkət edir. Bu hissə də buna baxın, belə elə bir sağa doğru hərəkət edir də. Sonra bu da bir addım aşağı düşəndə A, B, S getdi, D getdi. Sonra indi bunlar arasında nə fərq var A ilə B arasında? A ilə B arasında baxaq görə qarı hissələrdə düzümü. Və məndəki mən niyə görə bu hissəni dəyişim axı? Buna baxın, mən niyə görə fiqurumun, yəni bu hissəsini dəyişim? Axı, normal olaraq mən gördüm ki, bunlar fırlananda, yəni fiqur 90 dərəcə sağa çönmə və sola çönmə yoxdur axı. Yəni, fiquru dəyişməyə ehtiyac yoxdur. Bu bir addım yuxarı çıxacaq, yəni bu variant olmalıdır. Yəni, buradakı kimi, B variantda kimi çönmə olmalı deyil. 7 A bəndi. 8. 8-də baxaq görə nə edib? 8-də 3 dəfə istifadə olunan, yəni ortaq cəhətlər daha doğrusu nəticəyə çıxıb. Mən görürəm ki, yuxarıda 3 dənə eyni şeydən var, ona görə cavab bu çıxıb. Sonra 3 dənə bundan istifadə olunub deyə, buna baxın, 3 dəfə istifadə olunub deyə o çıxıb. Sonra 3 dənə bundan istifadə olunub deyə bu çıxıb və eyni ilə 3 dənə də aşağıdakindən istifadə olunduğu üçün
Bu çıxıb. Yəni, belə deyim də, hamısının, üçünün də oxşarları nəticəyə çıxır. İndi gəlin cavabı tapaq. Oxşarları çıxmalıdır. Baxın, yuxarılar var mı hamısında? Var. Deməli, mənim yuxarı olmalıdır. Sol tərəflər var mı hamısında? Var. Deməli, sol tərəf olmalıdır. Variantlarda da var zaten. İndi sağ tərəf. Sağ tərəf, diqqətlə baxıram ki, sağ tərəf, bax, bu hissə, bu, bir də bu. Baxıram ki, tam olmalı deyil. Sadəcə olaraq yarısı olmalı. Çünki üçündə də yarısı nədir? Var. Baxın, bu hissə. Yarısı var. Demək, yarı lazımdır. A variantı, C variantı. Sön. B, D, Y getdi. Yaxşı. İndi bunları silim ki, mayın olmasın. Sonra A, C variantı arasında gəlin fərqdən tutaq söhbəti. Yəni, bir də bir-bir vaxtımızı itirmək. Baxın, A, C variantına bax. Burada bu şəkil var, bu figur var. Amma bunda bu xət yoxdur. Baxaq görək, lazım nəyə? Birinci və ikinci figurda təkcə var. Üçüncü figurda olmadığı üçün deməli mənə lazım deyilmiş. C variantı getdi, qaldı A variantı. Yəni, üçünün oxşar cəhəti deyil. C variantı getdi, qaldı A variantı. 9. Doqquzda çox sadə. Doqquzda hamısının oxşar cəhətini götürüb. Bax, üçünün də kəsişdiyi hissə haradır? Buna baxın. Üçünün də kəsişdiyi hissə. Budur da, düzü mü? Çıxardıb boz rəngdə. Bu qədər. İndi bu hamısının, bu üçünün də kəsişdiyi hissə haradır? Buna baxın. Belə bir figur, düzü mü? Bu, onu çıxardacaq nə şəkildə? Boz şəklində. Lakin indi S ilə biraz Y variantı bir-birinə oxşuyur. Yəni, amma ki, burada cavab Y variantı. Çünki görürsünüz ki, burada balaca hissədir. Yəni, həmçinin bu hissəsi düz deyil. Baxın, bir dənə qoyum, bunu silim. Bax, Y variantı, bir dənə C variantına baxın. Bax, bu hissə var yuxarısı, düz deyil. Amma burada C variantı da düzdür. Yəni, C deyil burada. C ilə yarasına qala bilərdiniz. Amma burada cavab Y-dir. Çünki, baxın, yuxarısı yumru şəkildə. Ona görə yumru şəkildə olmalıdır. Sonra... Biri izah etməmişəm mən. Bir. Biri deyilsən, birdə də Tacəddin, üçünün oxşarı, eyni oxşarı. Bu, qəbul imtihanına düşüb, yəni əvvəlki qəbullarda düşüb. Birinci sualda üçünün də eynisi nəticəyə çıxır. Bax, üçündə də bu istifadə olunduğu üçün bu çıxıb, bu istifadə olunduğu üçün bu çıxıb. Sonra eyni ilə üçündə də eyni olduğu üçün bu çıxıb. İndi cavabda bu qəbula düşüb uşaqlar. Eminli bu. Burada bu olduğu üçün deməli yuxarısı olmalıdır. Sol tərəfdə də üçündə də olduğu üçün sol tərəf olmalıdır. Orta hissəsi də olduğu üçün, orta xətdə olduğu üçün bu da olmalıdır. Belə bir variant, aha, D, Y arasında qalırıq. Sonra indi sağ tərəf. Sağ tərəfdə sadəcə olaraq ikisində olduğu üçün sağ tərəf olmamalıdır. Amma D variantı da verildiyi üçün D səhvdə qalır Y variantı. 5-i izah etmişəm Tacəddin. Yəni canlı yayımı əvvəl etsən görə bilərsəm. Sonra 11 var burada. Sonra 12. 11. Aha, diqqətlə qulaqsın. 11-də figuru belə diaqonal boyu neynir? Böldü mü? Sonra onu bir-birinin üstünə qoyur. Uç nöqtələrdən. Bax, üç bucaq. Görürsünüz? Bu üç bucaq, baxın, budur. Qoydu. Bu üç bucaq da bura qoydu. Uç hissələrdən belə üst-üstə qoyub. İndi isə bunu, gəlin diaqonal boyu bunu bölək. Böldük mü? C variantına baxın diqqətlə. Baxın. Bu uc nöqtələrini bir-birinin üzərinə qoyulmalıdır. Baxın, uc nöqtələrini bir-birinin üzərinə qoyub. Bu da ki, bax, baba, bu hissəyi belə düz bölmüşəm. Baxın, bu hissədir. Uc nöqtələrini bir-birinin üzərinə qoyub. Cavab C variantı idi, 8-də. Bu da qəbula düşmüş bir suallardan biri idi. 12. 12. Aha. 12. Burada Y variantı düşməyib, hə. Çünki bizə Y variantı lazım idi. 12-də içərisindəki balaca figur böyüyüb. Görürsünüz, balaca figur yumru var idi, böyüyüb yumru olub, düzümü. Bəs yaxşı, bu 2 dənə 3 bucaq necə bu şəkilə gəlib? İndi diqqətlə baxın, üst-üstə qoyub. Baxın, bir dənə 3 bucağı çəkib, düzümü. Sonra da üzərindən o bir 3 bucağı çəkib. Uşaqlar, biraz oxşada bildim.
Yox, oxşada bilmədim. Bir tane gözlüyün, oxşada bilmədim. Elə çəkdim ki, oxşamadı. Bir tane təzdən çəkdim. Bax, bu mənim birinci figurum. Düzdür. Sonra indi ikinci figurumu da elə çəkəcəm ki, biraz oxşasın. Biraz oxşuyur da indi. İndi mən biraz müşka ilə yazıram deyə. Hə, de oxşadı. Baxın, bu mənim birinci figurum. O biri figuru da onun üzərindən çəkib görürsünüz. Yəni bu iki figuru üst-üstə qoyub çəkmək lazım idi. İndi içərisindəki balaca üçbucaq böyüyəcək. Bunu yəni bütün variantlarda görürük ki, üçbucaq onsuz söylədi. İndi mən görürəm ki, poliqram var. Yəni kvadrat deyil. Bu poliqramı üst-üstə qoymalıdır. Y variantına baxın bir dəqiqə. Ya da elə özüm çəkeyim. Baxın. Deməli birinci poliqramı çəkirəm. İnşallah yaxşı çəkərəm. Bu mənim birinci poliqramım, düzdürmü? İndi ikinci poliqramdakı belə əyri vəziyyətdə verilib də. Onu çəkmək. Ya bismillah. Deməli baxın bu belə tərəf, belə tərəf. Sonra biraz yuxarı qaldırım. Belə, belə. Buna baxın. Gördünüz? Baxın. Bu mənim bir dənə poliqramım. Baxın, bu mənim bir dənə. Bu da ki aşağıdakı da ikincisi. Yəni üst üstə qoyub. Yəni burada cavab Y bəndidim. Bu bir, o birisi də ki, ikincisi də ki üstündən çəkilib. 12 getdi, 13 var. Yəni cavab Y bəndidim. 13. 13-cü sualda bu sual TGDK sizə TGDK işlətmişdim uşaqlar. Dimin kitabı. Yəni orada var idi, iminli bu təsvir var idi. Burada qarşı-qarşıya figurların, qara figurların sayı, ağ figurların sayı qarşı-qarşıya bir-birinə bərabərdir. Necə? Misal üçün, bunun qarşısındakı figur bu, düzdürmü? Baxaq görə, burada neçə dənə qara var? 1, 2 dənə qara var. Aşağı, bunun qarşısında neçə dənə qara var? 1, 2 dənə. Gördünüz, qaralan sayı qabağındakı figurun qaralan sayının eynidir. Sonra, neçə dənə ağ var? 1, 2, 3, 4, 5, 6, 7. Bunun qabağında neçə dənə ağ var? 1, 2, 3, 4, 5, 6, 7. Yəni, qaraların və ağların sayı bir-birinə eynidir. Və yaxud da ki, indi kimsə deyə bilər ki, müəllim, ay müəllim, bunu belə edirəm. Burada, yenə qarşı-qarşıya baxıram. Burada yumunun içərisində olan 2 ağ, 1 qara qabağında çölə çıxıb. 2 ağ, 1 qara olaraq çölə çıxıb. Burada çölündə olan 5 dənə ağ, 1 dənə qara bunun içərisinə girib. Yəni elə də etmək olar. Yəni eyni şeydir. İndi bu sualın qabağındakı olan hansıdır? Budur, düzdürmü? Bunun tərkibində nə var? 1 qara, 5 dənə də ağ var, düzdürmü? Mən baxıram görüm nəyim çatışmır. 3 dənə ağ, 1 dənə qara olduğu üçün neçə dənə ağ çatışmır? 2 dənə ağ çatışmır. Yəni cavabımız A bəndi idi. Rəşad deyirsən şəkil fiqurlarını sevmirsən. Daha doğrusu ağ qaraları sevmirsən. Sonra 18-19. 18-19. Aha, bu nədir belə? Deyir ki, yumruları çıx. Aha, sadəcə olaraq, hələ ki fikirləşirəm ki, yəni bunun içərisindən yumruları çıxıb və rompları çıxıb. Ya bu demək, o deməkdir ki, yumruları çıx və bu nə deməkdir ümumiyyətlə çözüm? Bir dənə qoy baxım. Deməli, üç bucaqdır, yumrunu çıxdı, burada qaldı belə bir şey. Sonra burada yumrunu, yəni demək istəyir ki, içərisindən yumru və rombu çıx. Bunun içərisində üç bucaq, bax bu hissədən yumrunu çıxanda kvadrat, İçərisində üç bucaq xətt yarandı. Düzdürmü? Sonra və ulduz da ki, çöldə qaldı. Ulduz hətta da. Burada da, yuxarıda da üç bucağın içərisindən rombu çıxartdı. Bir dənə içərisində üç bucaq əlavə etdi. Yumru da çıxdı deyə çıxma qoydu. Ulduz da ki, sonra indi bu hissəyə baxaq. Bu hissəyə baxanda nə görürəm? Rombu çıxartdı. A, belə deyək də, ən yaxşısı. Ən çox istifadə olunmuş figurlar çıxır çölə. Ən çox. Ən yaxşısı belədir, yəni qısa üsul. Ən çox hansının istifadə olunmuşsa onlar çıxır. Daha doğrusu, yəni sayı 3, 3 dənə olan və yaxud 4 dənə falan olan, yəni onlar çıxır. Baxın, burada rompdan 3 dənə çıxdı, yumrudan 3 dənə idi, çıxdı. Yəni, hansının 3 dənədirsə o çıxır. Və eyni ilə, bax, burada da baxıb görürəm ki, ən çox neçə dənə istifadə olunub? Məsələn, üç bucaqdan çox istifadə olunub deyə üç bucaq çıxacaq. Üç bucaq çıxacaq və ulduzdan da
çox istifadə olunur. Yəni 3 dənə istifadə olunduğu üçün ulduza çıxacaq deyir. Yəni cavab D variantıdır. Belə bir sualımız. 19 deyiblər. Bəli, 19 deyiblər. 19-da A, mən bu sual deyirdim uşaqlar. Bu sualda necə idi? Qara, ağ toplamaqdır. Yəni bu misaldan misala olaraq dəyişir. Yəni bunu əzbərləməyəcəksiniz əlbəttə ki. Misaldan misala olaraq dəyişir. Necə? Eyni yerdə duranları toplaya bilərsiz. Ay yox, bu ona deyil. Bu ona deyil. Oxşatdım. Ümumiyyətlə belə tip misallar deyəsən 23 tiplidir. Baxın, 23 tipli olan misalı, 23 tipli olan misal, yəqin kimsə soruşacaq. O birdən 23-ü izah edim, sözümdən dönməyim də. Baxın, uşaqlar, 23 tipli misallar, ağ, qara temasıdır. Bir də belə bir 19 temalı da var ki, yəni bir-birlərini oxşuyurlar. Lakin, mən hardan bildim ki, 19 və 23 bir-birindən fərqlidir üsullar. Niyə görə? 23-ün üsulu qara üstəqəl ağ, belə düstur yazırdığı uşaqlar, qara üstəqəl ağ nəyi verir, ağ üstəqəl ağ nəyi verir? O tipdir. Çünki diqqətlə baxın, eyni yerdə duranları toplamaq lazımdır. Buna baxın, ağ, ağ, qara, ağ. Bax, eyni yerdə duranlar ağ, ağ, qara, ağ. Bu dördündən nəticə nə alınıb? Qara alınıb. Deməli, neyinib burada? Sayı hansı azdırsa o çıxardı, onu çıxardıb. Onu çıxardıb çölə, nəticəyə verib. 3 dənə ağ, 1 qara olduğu üçün nəticəyə 1 qara verib. Yaxşı. İndi baxaq o biri hissəsinə. O biri isə sol hissəyə baxaq. Ağ, qara, ağ. Yəni, az nədir, nədən istifadə edib? Qaradan. Ona görə qara çölə çıxıb. Bəs yaxşı, bura niyə boşluq yazdım? Baxaq görə. Aşağıda qaradır, ağdır, ağdır, qaradır. 2 ağ, 2 qara. Yəni, sayları eyni olduğu üçün bilmədi nə çıxarsın. Ona görə boşluq qoydu. İndi gəl cavabı yazaq. Cavab da yuxarı hissədə ağ. Ağ, qara, qara. 2 ağ, 2 qara olduğu üçün yuxarıda heç nə olmalı deyil. Amma A, B, C variantın yuxarıda yazılı figur, yəni səhvdir. İndi D ilə E variantı arasında nə fərq var? D variantı solda heç nə yazılmayıb, amma E variantı qara yazılır. Baxaq görək, lazımdır ya yox. Deməli, baxırıq figurlarımıza. Sol hissəmizdə ağdır, qaradır, ağdır, ağdır. 3 dənə ağ, 1 qara olduğu üçün hansından az?